Çində fevralın 1-nə keçən gecə ay təqvimü üzrə yeni il başlayıb. Qara sudovşan elini yaşıl taxta ejdəha ilə əvəzliyib. Bürcün atributları Çin xronologiyasının siklik sistemi ilə əlaqələndirilir. Sikl hər 60 ildən bir təkrarlanır və sonuncu dəfə yaşıl taxta ejdəha ilə 1964-cü ildə olub. Çindirlər adətən yeni ili və ya bahar bayramını Chunzhen adlı ailə ortamında qeyd edirlər. Evdən kənarda işləyən yaxud oxuyanlar ata-anasına doğmalarına qoşulmaq üçün qısa müddətlik olsa da tədəbbəbə yurdlarına gəlirlər.